Bu müəllimə 5-ci gün evlə dərs verir ki, aldı vxadnoya nəfəs ala bilməyə ya. Anca eləyirik vxadnoy gel saat 12-də qutarır dərslərimiz. Bu 5-ci gün isə buna dərs verməsin. Uşaq altı vxadnoya bir nəfəs alaydı. Uşaq yox, ana nəfəs alsın. Bax mən qrupa səs atdırmalıydım. Mama mən nəyim? Götürmə məktəbdən, girməyim də məktəbə. Sən də əldən getsə dərsə getməməsi dayanın. Salam əziz müəllimə, sizə də bir şey öyrətmək kimi olmasın. Amma olar ki bu 5-ci gün evə çox test verirsən, dərs verirsən, nə qədər tapşırıq verərlər. Bax altı vxadnoya mən mamamgilə getmək istəyirəm, mamamgilə. Gedə bilmirəm çünki dərslər qurtarmır. Xahiş edirik sizdən, biz valideynləri də nəzərə alın. Göndərdim müəllimənin qrupuna. Hə mama, şeir elə öyrənməliyik, esse yazmalıyıq, məsələ öyrənməliyik. Sonra bu tapşırıqları eləməliyik, test verib evə. Bildi. Bunu bir gün çatdıra bilməyəcək. Bunu ancaq 6 vxadnoy gecənin bir yarısı qutaracaqdı. Bunu indi başladı. Mama 3 gün burdadır. 5, 6 vxadnoy. Allah bu müəllimlərə bir şey versin, insaf versin, heç nə demirəm. Riyaziyyat dilimi tez elə. Riyaziyyat dili yox, riyaziyyat. Babadan səhv tutma. Hə mama, yaxşı, indiki dərsimiz budur, sənin başıma girən deyil. Mənim başıma girəndir, ana ilə gör necə danışır. Səni elm ocağında belə danışmağı öyrədir. Mən səni göndərirəm ki, bir elmdən gəl, gedib zay olum, deyir, ana başıma girəndir. Gülmə. Tez elə başda inansa başımın burasına elə bir var. İstiyor da ki, buram yanır, təpəm yanır, tez elə. Mama, onlar sən bir şey deyim, amma pis düşmədi. Yox, niyə pis başa düşürəm ki? Mən hazırlığa qoy, sən də can dingəlsin, mənim də. Mənim niyə? Mənim evlədən sonra hazırlığa sənə bir müəllimlərə paylamaya pul var. O qədər bir ilanım var sənin. Hə, sənə görə məktəbdə mənə barmaqla göstərirlər. Pis şeydir, barmaqla göstərirlər. Yox, mən nümunəvisən. Müəllimlər sənə görə bir-birlərinə dəyib. Niyə? O belə cavablarıma görə. Çünki səviyyə orada durdu ki, necə məntiq tapıram bütün dərslərdə. Nə bilim, müəllimlər deyir ki, sən belə səhv-səhv cavablarını bilmirəm hara girəcəksən. Girəcəksən məktəbə, darıxma. Sən ən gözəl texnikumlarda oxudacağam səni. Ən gözəl. Amma mənə texnikum lazım deyil, universitetə girmək istəyirəm mən. Ay universitet, ay texnikum, nə işi var? Axırda bankda işləyəcəksən də. Evlə tarix müəllimləri, evlə şirkət bankı, axırda bankda düzəltəcək bir bankda bir oturacaq bir şey işləyəcəksən də, kreditini verəcəksən. Mən bank istəmirəm. Və nə, bütün yerlər hər şey bankda işləyəcəksən, narahat olma, danış eləmə. Qrupdan da şeylər gəlir, 5 dəqiqə, tezər əsəblərim var, acil olanda oldu harda. Mama, hə, Azərbaycan dilindən mamış, məmiş şəkilçiləri ilə söz düzəltməyə verib. Nə verib, nə verib? Mamış, məmiş şəkilçiləri ilə. Mamış şəklincə? Yox, söz düzəltmək. Mamış-məmişdən, hə? Mən düzəldirəm. Hə. Əxlaqlı olun. Allah haqqı, mama, müəllim elə dedi. Bir dəqiqə mən o fəlakəti yığım bir dəqiqə, fəlakət idi. Məlakət idi. Fəlakət olar. Ürəyimə baxsın. Salam Mələkəm fəlakət müəllimə. Salam Mələkəm. Gülbanının anasıdır. İnanırsınız, bax, mən indi deyəcəksiniz ki, bu valideyn düzgün danışmır. Azərbaycan dili müəlliməsi uşağa ev tapşırığı verib ki, anın mamışla məmişin şəklini çəksin, göndərsin. Mən nəyin şəkli, mamış, məmiş şəkil, haçam, yox, siz də deyirsiniz də şəkilçidir. Ay bacı, ay müəllimə, uşağa nə öyrətsiz siz elm ocağında? Ay, siz də eyni mamış, məmiş şəklin harada? Google'dan yazsam çıxar. Adı verdi mənim üstümə. Mamış məmişə görə. Hə, mamış məmişə söz düzəldəcəyik də indi. Nə düzəlmamış məmiş qısa, ayır deyə. Yaz ora. İnanırsan şəkkim hara çıxdı? Mama, hər şeydə yozmasın olmaz. Yozmayım, yozmuram. Mamış məmişin şəklini çək, onu da göndər, gör necə gör. Yaz. Necə şəklini çəkə, mən şəkil çəkə də bilmirəm. Yaz ora. Ver özüm yazıram, ver mənə dərə tükanırdı. Əziz müəllimə, vicdanım əl vermədi. Mən burada mamış məmişin şəklini çəkib uşağa göndərməyəm. Deyək. Nə lazımdır belə bir şeylər uşaqlara öyrədirsiniz. Google'da yazdım, başqa şeylər çıxdı. Qınadım. Qolda çəkdim. Gələ. İnan ətimin tüklərim, baba. Viz oldu ya. Biz uçdu göylərə. Nə deməkdir bu qısa? Mamış şəklincə. Nə deməkdir bu? Mama, bax, mamış məmişlə görməmiş, almamış. Mənə deyirsən görməmiş? Yox, bax, indi görməmiş. Bax, belə məmiş şəkilçisi var orada. Mən nəyi görmüşəm, hər şey görməmişsən. Bax, bilməmiş. Bilməmiş, yox. Mamışın şəklini çək özdə. Eybi yox, qoy mən görməmiş olum, bilməmiş olum. Qoy, eybi yox, savadsız ol. Qoy mənə görə sən varmaq üstə göstərsinlər. Eybi yox.
Ama ana var, vicdanına var, əxlaqına var, ana var. Bir də var. Bir kişiyə var. Bir kişi də şokda qaldı məndə. Amma Azərbaycan dilinə əlaqəsi yoxdur deyə. Bunun hər nə əlaqəsi var. Bu olmasaydı bizim indi evimizdəki texnikumlar olmazdı. Bildin? Valideynlər qrupuna qoy səs atıb. Amma fədakar ana şeyin mətnini verib. Fədakar ana. Avstraliyada dəhşətli quraqlıq başlamışdı. Niyə Avstraliyadan soxublar axı? Azərbaycanda yazdı Avstraliya. Fədakar ana Avstraliyada olur, bizdə yoxdur. Hə, deyir, meşədə yaşayan heyvanlar su tapmaq üçün kəndlərə üz tutandılar. Kəndlər isə suyu göz bəbəyi kimi qoruyurdular. Su tükənməyi və bərpa olunan bilən təbii sərvət idi. Onlar həm özə nə isə bala, kenguru, bu olan ana şeydir, fədakar ana kengurudur. Bala kenguru su ilə əz-gözlük içməyə başladı ki, az qala suyun içində düşəcəkdi. Ana kenguru isə yalvarış dolu gözlərlə kəndliyə zilləyib durmuşdu. Bala doyunda içirlər. Fədakar ana kenguru yemiş ki. Mən də elə biləm normal anadan. Azərbaycan dərsində kengurudan bəhs edir. Normal ana. Bunu yazanda birinci Azərbaycandan başlayaydılar. İkinci də belə fədakar analarımız var ki, məsələn mən. Dərsə başlasalar ana. Hekayə kengurudan gedir. Fədakar ana kenguruymuş. Kenguru da fədakar ana adını aldı. Mən yox. Mən yox. Mənə hələ şey edir. Kitabı bağla. Fədakar anın geyləsin. Biraz o qrupa səsası. Salam. Dur səsimi dəyişim. Salam əziz valideynlər. Mən qızıma dərs icra edirəm. Səsivə nə oldu? Qrup səsində imkan ver. Mən uşağa dərs izah eləyirəm. Orada görürəm ki, mamış şəkilçisin deyir, şəkil atın. Qızlar, zəhmət olmasa siz necə eləmişsiniz? Onu bir dənə qrupa atın, baxaq da. Atsınlar görək nədir da? Yox, mamış. Özümü bir savat kimi də qələmə vermək istəmirəm, bir şey olsun, bildin? Hə, atacaq. İndi atsalar nə olacaq? Əziz bacılar, zəhmət olmasa atın, mən bilmək istəyirəm, görüm necədir. Qoy atsınlar, görək necə olur. Mən yaxşı mən bilmirəm, mamış nədir, şəkil çək, at qrupa. Qrup əlimdə qalmış amma, hələ qalır, cavab verən yoxdur. 11 olmamış qrupa baxan yoxdur. Səhər baxın. Əziz valideynlər, zəhmət olmasa qrupa baxın da. Mən indi səs göndərmişəm. Bir də baxacağım ki, 11-də cavab verəcək. Biz indi dərslərimizi indi edirik ki. Bağla dərs və alt xadnoy günü başlayar eləməyə. Əsəblərim korlandı.